Rusiya oranı hazırlayır Azərbaycana təhvil verməyə, başqa cürə ola da bilməz. O ki, qaldı erməni postları patladılar, başa düşünürüm. Erməni orada nə qələt edirdi ki, onun orada postu olsun. O postlar, o Azərbaycan ərazisi. O postlar dağıdılmalıdır ki, sabah hansısa bir yararlı gəlib orada silahı ilə və yaxud da ki, hansısa bir başı, belə deyir, də qaçmış başqa erməninlə gəlib ora sığınmasın. Ona görə oranı dağıdırlar və o ərazilər də noyabr kimi Azərbaycanın yurisdiksiyasına keçəcək. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamı Yemindir. Qonağım isə hərbi ekspert polkovnik Üzeyir Cəfərovdur. Üzeyir bəy, xoş gördük sizi. Sizi və hörmətli izləyiciləri salamlayıram Şamı bəy. Təşəkkür edirəm. Üzeyir bəy, yəqin ki, son vaxtlar izləyirsiniz. Sosial şəbəkədə bəzi ekspertlər, bəzi vətəndaşlar bu cür məlumatlar paylaşırlar ki, Ağdərədə, Xocavənddə, Xankəndində qanunsuz erməni dəstələri çıxarılır. Onların çıxarıldığı ərazilərə sülh məramlar yerləşir. Həmin əraziləri sülh məramlar patlayışlar törədirlər, özləri də yerləşirlər. Bu iddiaların bir əsası var mı? Bəziləri çox sevindirici xəbərlər paylaşacağını qeyd edirdilər ki, artıq bu ərazilər Azərbaycana qaytarılır. Ayın noyabrın 10-da regionda sülh məramlıların yerləşməsinin bir illiyi tamam olacaq və bu bir illiyə də Rusiya hansısa bir hesabatla gəlməlidir. Nəzərə alsaq ki, Rusiya Xarici İşlər Nazirliyinin rəsmisi Mariya Zaxarova bildirmişdi ki, geniş hesabat olacaq və mən bilirəm ki, o hesabat olacaq, amma o hesabatın belə deyək də forma və məzmun söhbəti hər birimizi maraqlandırır. Hesabat sözsüz ki, olmalıdır və olacaq, amma məzmun nədən ibarət olacaq? Əgər yenə də məzmun o fikirlərlə dolu olacaq ki, hər şey qaydasındadır, hər şey idealdır, əlbəttə ki, mən bir Azərbaycan vətəndaşı olaraq o fikirləri qətiyyən bölüşmürəm, çünki kifayət qədər görülməli işlər var. İndi bizim sizinlə söhbətimiz, yəni hörmətli tamaşaçılar da yəqin bilirlər ki, Rusiyanın deməli Soçi şəhərində Rusiya prezidenti ilə qardaş Türkiyə prezidenti arasında görüş keçirildi və həmin o görüş zamanı çox mühüm məsələlər müzakirə olundu. Suriya məsələsi müzakirə olundu. O cümlədən deməli İdlib'dəki vəziyyət geniş müzakirə olundu. Ən böyük müzakirələrdən da biri Dağlı Qarabağla bağlı müzakirələr idi. Hərçənd ki, Kreml bunu səssizliklə yayırdı, amma Azərbaycan rəsmiləri artıq məlumat əldə ediblər ki, Qarabağla bağlı çox böyük müzakirələr gedir. O müzakirələrin real nəticəsini biz yaxın günlərdə hiss edəcəyik. Yəni, artıq Türkiyə prezidenti dünənləri Ankara'ya dönərkən təyyarədə jurnalistlərə verdiyi mühüm açıqlamalarda bunun anonsunu da verdi. Yəni, Putin Erdoğan'ın qaldırdığı məsələlərin əksəriyyəti ilə razılaşıb. Düzdür, danışıq çox, belə deyək də, gərgin keçib, 2 saat 45 dəqiqə müddətində, demək olar ki, 3 saata yaxın danışıqlar olub. Amma Qarabağ mövzusu da, yəni, önəmli mövzulardan biri olub, bəlkə də birincisi mən deyəkdir. Sözsüz ki, Suriya məsələsi orada, son günlər bilirsiniz, Erdoğan-Putin görüşü öncəsi, Rusiya qırıcılarının İdlib'i bombalaması, orada xeyli dağıntılar yaratması, böyük bir gərginlik vardı. Hətta maraqlı qüvvələr Erdoğan'ın BMT Asambleyasının tribunasından səsləndirdiyi o deməli, tarixi fikri, yəni Kırım'ın aneksiyası ilə bağlı heç vaxt, yəni Türkiyə Kırım'ı Rusiyanın tərkibində qəbul etməyəcək, Kırım Ukraynanın ayrılmaz bir hissəsidir. Yəni, hamı gözləyirdi ki, yəni bütün bunlardan sonra hansı belə deyək də məsələlər müzakirə olunacaq. Mən bunu hələ bu görüşdən əvvəl də demişdim ki, Rusiyanın cürəti çatmaz ki, Türkiyəyə bu görüşü iptal eləsin. Yəni, bu görüşü belə deyək, ertələsin. Çünki bugün Rusiya özü-özünü elə bir tupika salıb, elə bir ağır bir duruma salıb ki, bugün Rusiyanın Türkiyədən çox böyük asılacağı var. İndi bəzi, belə deyək də, o məsələni dərindən bilməyənlər elə hər şeyi pomidorla, nə bilim, alma ilə ölçürlər ki, nə bilim, həqiqətən də belə bir neçə cılıq cəhd oldu ki, Türkiyədən Rusiyaya, belə deyək də, komersiya, deməli,
reislərində müəyyən problemlər yarandı, yəni yüklərin daşınmasında problemlər yarandı, pomidorda hansısa bir qadağan olunmuş maddə tapılıb. Bunlar hamısı aydın məsələdir ki, yəni güya biz də hansısa bir direniş müqavimət göstərdik. Qayıdıram bizim Qarabağ məsələsinə, sizin dediyiniz o deməli önəmli məqamlara. Əlbəttə ki, Qarabağla bağlı çox maraqlı proseslər gözlənilir. Maraqlı proseslər artıq deməli oktyabr və noyabr ayında biz onların şahidi olacağıq. Və onları o bəzi bizim ekspert dostlarımızın da son vaxtlar ulduz xəstəliyinə tutuldular onların bəziləri. Adlarını çəkməyəcəm. Yəni onların bəziləri artıq özlərini belə deyirlər. Dünyanın belə deyək, aparıcı təhlil mərkəzlərinin ekspertləri sayılırlar. Halbuki onların yəni əldə etdiyi hər birimizin yəni əldə etdiyi məlumatlardır. Yəni internet məlumatlarıdır. Bəli, Rusiya oranı hazırlayır Azərbaycana təhvil verməyə, başqa cürə ola da bilməz. O ki, qaldı erməni postları patladılar, başa düşünürəm. Erməni orada nə qələt edirdi ki, onun orada postu olsun. O postlar, o Azərbaycan ərazisidir. O postlar dağıdılmalıdır ki, sabah hansısa bir yararlı gəlib orada silahı ilə və yaxud da ki, hansısa bir başı, belə deyir, də qaçmış başqa erməni ilə gəlib ora sığınmasın. Ona görə oranı dağıdırlar və o ərazilər də noyabra kimi Azərbaycanın yurisdiksiyasına keçəcək. Ona görə bundan sensasiya düzəltmək ki, ay, erməniləri nə bilim oradan çıxardırlar. Əslində qalsa bizim üçün bir nömrəli vəzifə bu günlər Rusiya sülhməramlılarının yerinə yetirilməli olacaq iş o həmin o silahlı yaralıları zərərsizləşdirmək idi. Onu da hələlik eləmir. İndi hələ başları qarışıb komandan dəyişikliyinə. Rüstəm Muradovu təyin elədilər, ondan sonra Kasabokov gəldi, Kasabokovu qısa bir müddətdə indi Anaşkindən dəyişiblər. Yenə də Rusiya səhvlərini davam etdir. Baxın, görün, Azərbaycan ərazisində sülh yaratma missiyasına məşğul olmalı olan Rusiyalılar birinci görüşü Ermənistandan başladı. İrəvanda, yəni Ermənistanın Müdafiə Nazirliyinə təqdim olunur. Biz Rusiya mənimini keçən dəfə də demişdim və sizə müsahibəmdə yəni o şəhərlərdə bəzi o belə dedi boş boğazlar qeyrətli çatıb adını soyadını göstərməyənlər yəni biraz orada tənqid yox təhqiramiz ifadələr yazır. Vay biz Rusiyada yaşayırıq. Nə bilim sən bizi Rusiya ilə baş-başa qoymaq istəyirsən. Mən yenə də deyirəm sənə Azərbaycanlısansa, Rusiya vətəndaşısansa Allah canını sağ eləsin. İşləyirsənsə Allah işini avand eləsin. Azərbaycanlısansa, Rusiya vətəndaşı deyilsənsə gəl öz ailəmin başında dur. Hər birimizlə bir yerdə, belə deyilə, öz problemlərimi çöz. Həyat mübarizədir. Yəni, mən o fikri səsləndirəndə onlar deyirlər ki, ay, nə bilim, Rusiya belə eləyəcək, eləyəcək. Rusiya heç nə elə bilməyəcək. Rusiyanın artıq durumu əvvəlki durum deyil. Mən yenə də deyirəm, bunu mən hər zaman demişəm, bugün də o fikrimdə qəti olaraq qalıram ki, Rusiya get-gedə çökür. Rusiyanın, yəni kimsə fikirləşir ki, bundan sonra hansısa bir dövlətlərə, ölkələrə təsiri mümkündür. Mümkün deyil. Yəni, indi Azərbaycan indi hörmət səhətindən, Azərbaycan siyasi hərbi rəhbərliyi, Rusiya ilə belə deyil, münasibətlərin körlanmaması üçün hansısa belə bir belə deyil, isti münasibətlər saxlayırsa, bu o demək deyil ki, yəni biz Rusdan qorxuruq və yaxud da ki, çəkinir. Bizim Rusdan nə qorxacağını çəkinəcəyimiz olacaq. Ona görə də mən demək istəyirəm ki, Rusiya üzərinə düşən işləri görməlidir və görəcək. Görməyəcəyi təqdirdə biz ona şimal qapını göstərəcəyik. Ya oradan, ya da ki, Gəncə ilə deməli, bina Heydər Əliyev aeroportundan sağ-salamat gedə bilərlər, yəni gəldikləri yerə. Üzəyə bəy, yəqin ki, məlumatınız var. Rusiyanın EBK kanalı bu Xocalı, Xocavənd, Ağdərə rayonlarının xəritəsini paylaşıb. Ermənilərin yazdığına, daha doğrusu, Hər aparat qəzisinin yazdığına görə bu rayonların mərkəzləri Azərbaycana təhvil verilir. Həmin qəzet yazır ki, erməni jurnalistlərdən biri Qarabağda separatçıların rəhbəri Araik Aratunyana sual edib ki, sizin imzanız olmadan bu ərazilərin Azərbaycana təhvil verilməsi mümkündürmü? O isə bunu Ermənistan rəhbərliyindən soruşun cavabını verir. Bu xəritənin yayılması, ondan bir gün öncə isə onu deyim ki, həmin xəritə silinib həmin RBK kanalında. Bu xəritənin silinməsi, Artunyanın cavab verə bilməməsi bu suallara, onu deməyə əsas verirmi ki, artıq sizin də qeyd etdiyiniz kimi bu rayonlar Azərbaycana təhvil veriləcək? Mən
varlığım kadar eminim ki, hemen o sizin sadaladığınız rayonlar yakın vaxtlarda, yakın aylarda Azerbaycan yurisdiksiyasına verilecek. Şimdi burada bir iş var, iki əməl. Rusya çalışır ki, üç belediyeyi de o rayonu versin ve sonraki mərhələdə digərlərin. Əslində qalsa, bunlar belediyeyi de öz ləzzət alma proseslerini uzatmak istəyirlər. Yəni biz üç rayonu var, görürsünüz, boşaltdıq, biraz da bizə vaxt lazımdır, biraz üşüyək. Hey, müddət 5 il göstərilir, düzdür. Bir il ərzində bunlar demək olar ki, başları batsın. Yəni nə etməli olduqlarını, sözləri də baş aça bilmədilər. Baxın görün, xəritədən deyirsiniz. Bunlar deyirsən, heç xəritədən də başı çıxmır. Hər sən ki, mən keçmiş eseri silahlı qüvvələrinin, belə deyir də, ali hərbi məktəbini bitirmişəm. Yəni onlarla bir yerdə oxumuşam. Yəni həm ruslar, ukraynalılar, belaruslar və digərləri ilə. Mənə elə gəlirdi ki, bunlar xəritədən bunların anlayışı var. Sən demə bunların heç düz əməli xəritədən də anlayışları yoxmuş. Baxın görün qapanlığını bu yaxınlarda bunlar göstərdilər ki, Rusiya sülhməramları nəzarəti altındadır. Öz Rusiya Müdafiə Nazirliyinin saytında. Valla mən elə başa düşürəm ki, bunlar səhər-səhəri işə ayıq gəlirlər. Nahardan sonra artıq vəziyyətləri çox gərgin olur. Xəritəni də desə nahardan sonra hazırlayırlar və orada çox şeyləri səhv salırlar. Əgər mən səhv edirəmsə, gəlsinlər desinlər ki, yox, biz hər şey olduğu kimi. Rusiya kimi bir ciddi bir dövlət, bizim bu nəyə bənzir? Sabah yəni bir hərəkət eləyəcəklər, sonra deyəcək, siz Allah bağışında, izləyik, mən iznalimi aşıya bilirsiniz. Hətta mən yəni təəccüblənmərəm. Amma bu Rusiyanın artıq neçənci səhvidir, kobud səhvidir. İndi bayaq dediyim məsələyi qayıdırım. Yəni bunlar istəyirlər ki, bu yaxın vaxtlarda o dediyiniz rayonları Azərbaycana versinlər, biraz da müddət keçsin, sonra desinlər ki, biz obru rayonlarla da işləyirik. Bunlar necə danışıqları 30 il uzatmağa müvəffəq oldular 28 il müddətində. İndi də çalışırlar ki, bu minvanla bu rayonları deməli Azərbaycana indi 3 rayonu versinlər. Ondan sonra digər məsələlərə baxılacaq. Ən belə deyək də Xankəndi və digər məsələlərə sonra baxılacaq. Xeyr, yenə də deyirəm ki, Türkiyə ilə danışıqlardan sonra biz indi gözləyirik ki, Ermənistan rəsmiləri İrəvandan deməli Moskvaya gedəcəklər və İrəvana qayıdandan sonra müəyyən tapşırıqlar verəcəklər. Həmin o başı batmış o terrorist deməli Arayik Arutyunyana və digərlərə tapşırıqlar verəcəklər. Bu həmin Arayikdir. Əvvəllər belədir, bülbül kimi cəhcəh vurur. İndi isə deyir, gedin Ermənistan rəsmilərindən soruşun. Nə baş verdi? Əslində qalsa bilirsiniz necədir? Heç Arayikla ermənilər o qədər da maraqlanmır. Ermənilər bu günləri tamam başqa problemlərlə yəni uğraşırlar. Arayikli ayaq üstə saxlayan Rusiya sülhməramları və rəsmi Moskvanın belə deyir, o fitnə fəsadlarıdır. Rəsmi Moskva elə fikirləşir ki, biz görmürük, yəni hansı oqqalardan çıxırlar. Biz hər şey şükürlər olsun, bilirik, görürük və baxın, görün. Yəni, mən hörmətli tamaşaçıların diqqətini bir neçə məsələni çatdırırdım. Bunlar o da narası müstəqilliyi göyə keçirəcəkdilər. Keçirə bilmədilər ki, düzdür. Rəsmi İrəvandan ora kimlərsə getməli idi, getmədilər. Yəni, o belə böyük... Ancaq deputatlar getdi. Yəni, indi deyəcəm. Böyük ranglı da, o deputat orada nə həll eləyir, aydın məsələdir ki, xal yığmaq üçün, baba, mən getdim. Amma o deputatların da iynəsi vuruldu, yəni nə mənada iynəsi vuruldu? Azərbaycan Prezidentinin demə, Anadolu Agentliyinə verdiyi müsahibəsində Rusiya sülhməramlıları ilə bağlı yəni, çox böyük narazılığı ifadə etdi İlham Əliyev və bildirdi ki, bizim icazəmiz olmadan Rusiya sülhməramlıları ora xarici ölkə vətəndaşlarını və avtomobilləri buraxırlar. O avtomobil hansılar ki, İran tərəfindən gəlirdi və burada İranın da böyük bir abırçılıqları oldu. Baxın, görün, İran avtomobilləri qanunsuz olaraq Azərbaycan ərazisində soxulurlar, gəlirdilər, gedirdilər. Amma indi görürsünüz, artıq səsləri çıxmır. Çünki artıq Rusiya sülhməramlarına da dedilər ki, yavaş-yavaş ayılın. İndiyə qədər çox böyük layallıq, çox böyük belə yumuşaqlıq biz onlara göstərirdik və onlar da bundan, belə deyək də, öz bildikləri formada yararlanmağa çalışırdı. Amma mən hesab edirəm ki, artıq yavaş-yavaş özlərini yığışdıracaqlar və yığışdırmalıdırlar. Kim fikirləşir ki, yəni bu məsələlərdə onlara hansısa bir güzəşdə olacaq, istər Rusiyaya olsun, istər Ermənistana olsun, istər İrana olsun, çox böyük səhifə yol verir və yanılır. İnşallah Allah sağlamlıq qismət eləsə, biz noyabr ayında qismət olarsa görüşəndə, necə biz sentyabrın sonuncu günü və yaxud da oktyabr ayında danışdığımız məsələlərin pozitiv istiqamətdə necə dəyişdiyinin şahidi olacaq. Əlbəttə ki, hər birimiz istəyirik ki, qısa bir müddətdə bu məsələlər öz həllini tapsın. Amma başa düşmək lazımdır ki, burada müəyyən mane olan qüvvələr var. Rusiyası, Fransası, elə Amerikanın
İrəvandakı o səfiri, o xanım hansı ki özünə erməni dostları tapıb, hansılar ki onu belə deyə də yaxşıca yedizdirib, içizdirib, onunla belə deyə də vaxt keçirirlər. Ona görə o belə deyə də orada statusdan danışır, nə bilim başqa-başqa şeylərdən danışır. Bir balaca özlərinə gəlməli. Ola bilsin, fikirləşirək, mən Amerikalıyam, mən diplomatam. Mən hər zaman demişim, gəl o deyir, doğrudan dedir sən Həsən ağanın qovumuzdan, gəl otur başımda. İndi bunlar əgər Amerikalıdırsa, neyini məliyik, biz qaçmalıyıq buradan, və yaxud da ki, köçməliyik buradan. Qardaş, mən sənə insan kimi hörmətlə yanaşırım, sənin də canın çıxıb mənə hörmətlə yanaşmalısın, üzr istəyirəm ifadəmə görə. Rusu da, ermənisi də, Amerikalısı da, Fransızı da. Bilirsiniz, nə qabiliyyətimiz, nə qalacağımız, nə mədəniyyətimiz onların heç birinin o sadaladıqlarımızdan geri deyil. Kifayət qədər üstündür. Mən bir təlimdə Amerikalı ilə 15 gün təlim keçdim, mən gördüm Amerikalının belə deyək də o münasibətini. Biz görmüşük ki, əlimizdə olan bir parça çörəyi biz yanımızda olan yoldaşla bölüşürük. Fasilə vaxtı sumkasını açıb çıxardıb o burgerdir, nədir? Onu çəkir ağzına, etika xatirinə heç olmasa yanındakına belə deyək də təklif elə. Aydın məsələdir ki, yanındakı heç o belə deyək, sən o bir tikə çörəyin içində qalmır. Amma biz sonuncu belə deyək də bir qurtum suyumuz olsa onu hətta belə deyək də yanımızdakilə bölüşməyə hazır millətin və ya da xalqın nümayəndələri. Biz indiyə qədər öz qədrimizi bilməmişik Şamova. Mən sizə tam səmimi demək istəyirəm. Biz indiyə qədər çoxlarını çıxardıb otuzdurmuşuq başımızda. Həm öz içimizdə olanları, həm də ki kənardan gələnləri. Biz demişik aşıq, oradan gəlib. O bizim o məşhur tamaşadakı deputatdır. Yuxarıdan gəlir. İndi gəl keçməyəm. Bunların gördüyü iş budur da. Bunlar hamısı bilirsiniz nə dələduzdur. Bunlar hamısı, bilirsiniz, yalancıdırlar, riyakardırlar. Mən bilirsiniz, nəyə görə emosional danışıram? Ayın 27-də biz müharibənin il dönümünü bizim şəhidlərimizin, o ilk gündə şəhid olan qardaşlarımızı yad elədik. Həmin o 2-ci Fəxri Xiyabanda. Kukla kimi, belə deyirik, gül kimi qardaşlarımız hansı ki üzlərindən nur yağır. Biz o qardaşları məhz bu şarlatanların hesabına itirdik. Əgər onlar vaxtında öz vəzifə borclarını vicdanla yanaşsaydılar, heç biz o qardaşlarımızı bitirməzdik, ailələr də başsız qalmazdılar. Yenə də deyirəm mən ki, kimliyinə asılı olmayaraq. Mənim üçün Amerikalı, Rusiyalı, Fransalı fərq eləmir. Bilirsiniz necədir? Harada lazımdır, söhbət eləmişik, eləyirik və eləyəcəyik də. Bu sözü mən təkcə Bakıda demirəm. Biz pandemiyaya qədər qardaş Türkiyədə keçirilən tədbirlərdə həmin o Amerikalılara, həmin Rusiyanın nümayəndələrinə, özlə hərbiçilərə, o cümlədən Ermənistandan, Gürcüstana, ayrı-ayrı ölkələrdən gəlmiş şəxslərə açıq şəkildə bildirirdik. Onun video, foto, hər bir görüntüsü də var. Şükürlər olsun ki, mən o tədbirdə tək olmamışam. İndi o boşboğazlar desinlər ki, bu özünü tərifləyir. Orada Azərbaycandan gedən nümayəndə heyəti, həm Milli Məclisin deputatları, həm ictimaiyyət nümayəndələri, həm qeyri-hökumət təşkilatları, həm də jurnalistlər var. Biz orada Amerikalını bilirsiniz de diz üstə otuzdururduk. Diz çöktürürdük ki ona faktları başa salandı. Bilirsiniz necə dedi? Onun artıq belə deyir də əl yeri qalmır nəsə desin. Həmin Rusu olsun, Fransızı olsun. Bugünləri baxın görün başları hansı problemlərə qarşı. Ya bunlar çox ağıllıdır. Kifayət qədər problemləri var. Öz problemlərinlə məşğul olsunlar. Regiondan əl çəksinlər, regionu rahat bıraxsınlar. İndi baxın görün İran sabah hərbi təlimlər keçir. Azərbaycan Prezidenti dedi bu təlimlər nə məna daşıyır? Siyanist rejiminə qarşı, siyanist rejimi qalıb, belə dedi, onların anlayışına qalıb. Bəli, Xətibzadə açıqlama bəli, qalıb harda? Azərbaycan sərhədində təlim keçiriz. Qardaş, bilirsiniz, belə aydın məsələdir ki, İran heç belə sadə dillə desə, duxu çatmaz Azərbaycanın dövlət sərhədini pozmağa. Çünki Azərbaycan yersiz dövlət deyil. Yəni, Azərbaycanın kifayət qədər gücü də var, diplomatiyası da var, tərəfdarları da var. Lazım deyil elə şeylər eləmə. Bilirsiniz, elə körpə uşaq kimi özlərini aparlar. Bilirsiniz, nedir? O inciyi olur. Uşaq, uşağa deyirsən ki, ay bala, gəl çörəyini ye, acıq elir, gedir evin hansı küncündə oturur və yaxud da sənə acıq verir. Bunlar da dövlət adamları belə səviyyəyə enməməlidir. İndi inkişafdan danışmaqdansa, belə deyək də, rifahdan danışmaqdansa, bölgəyə əminəmanlıqdan danışmaqdansa, mən sənə silah göstərəm, ha, qoyma, üstümüzə mirasim gəldi. Nə edəcəksən? Nə edəcəksən?
Biz de təlimler keçiririk, biz de təlimler keçirmişik. Şükürler olsun ki biz heç kimə qarşı o təlimleri yönetmemişik. Bizim təlimlerimiz zaten dünya da değişir. Şamu Bey, hörmətli tamaşaçıların diqqətinə çatdırmaq istəyirəm, tam səmimi demesin. Dünya değişir. Bu insanlar harda yiyirlər, harda içirlər və ümumiyyətlə bunların düşüncəsində nədir? Dünyada o qədər prosesləri gedir. O qədər, bilirsiniz necədir? Dünya, bilirsiniz, əvvəllər belə deyildi, ay ba ay dəyişirdi, il be il dəyişirdi. İndi saat ba saat dəyişir. O qədər sürətlə dəyişir. Baxın, dünyanı bugünləri cənginə alıb o pandemiya ilə bağlı. Həmin o dövlətlər hansı ki bu pandemiyanı ciddiliyə almırdı, o bugünləri o pandemiyanın əziyyətindən irildiyirlər. Baxın, dünyada o qlobal istiləşmə gedir. Bugünləri dünyanın problemləri kifayət qədərdir. Aclıq, susuzluq, dünyanın ayrı-ayrı nöqtələri. Gəlin görün, bunlar ancaq manyak kimi. Bilirsiniz necədir o? Bilirsiniz necədir o? Deyirlər, bunlar da hərbi manyaklardır. Bunlar fikirləşirlər ki, nə qədər çox müharibə olsa, nə qədər çox gərginlik olsa, bunların şalvarları böyüyəcək, bunların cibləri yekələcək, bunların ağılları artacaq. Üzeyir Bey, Rusiyalı jurnalist Mikhail Khodoryanok yazır ki, Qarabağda 3-cü müharibə qaçılmazdır. Bu sadəcə zaman məsələsidir. Ancaq ABŞ-ın Azərbaycandakı keçmiş səfiri Matthew Braza isə deyib ki, Azərbaycanla Ermənistan arasında bundan sonra müharibə olmayacaq. Sizin fikriniz maraqlıdır ki, 3-cü Qarabağ müharibəsi olacaqmı? Bu fikirlərin hansını daha doğru hesab edirsiniz? Harada və kimlə olacaq? Mən o Khodoryanokdan soruşmaq istəyirəm, ağıllı hərbi ekspertdən soruşmaq istəyirəm ki, harada olacaq və kimlə olacaq? Azərbaycan öz ərazi bütövlüyünü bərpa eləyib. Orada qalıb 3-4 qotur erməni qalıb, onlara da havadarlıq eləyən Rus ivanları qalıb. Azərbaycan müharibəni öz sərhədlərindən kənarda eləməyəcək. Və ümumiyyətlə, o müharibə harada keçiriləcək ki, biz bilmirik. Bəlkə haradasa keçiriləcəklər, bizim xəbərimiz yoxdur. Azərbaycan şimaldan biz belə götürürük. Xaçmazla Rusiya arasındakı sərhədimiz demarkasiya, delimitasiya olunub. Orada bəzi məsələlər qalıb. Xəzər dənizi ilə bağlı şükürlər olsun, hər hansı bir problem yox. Cənubda İranla bizim hər hansı bir belə deyildi, ərazi problemimiz yoxdur. Qalır bir dənə belə deyildi, Ermənistanla Naxçıvanla biz müharibəni kimdən aparacaq? Harda aparacaq? Bunlar bilirsiniz necədir? Bunlar görürsünüz bayaqçı sözünə gəlib çıxanlar. Bunlar yox, bunların desin ağılımız kimdir? Yer o deyə qabağda gedən, nasıl düşürsün? Bu da bunların ağıllılarından biridir. Bu həmin o Khodoryanokdur. Yevseyev ağlında, Zatulin ağlında, Pyotr Tolstoy ağlında, Salavyov, nə bilim o qadın var orada, deməli, jurnalist. Deməli, onların ağlında olan adamlardır. Yox, bunlar ağıllı söz deyirlər. Harada müharibə? Antiterror əməliyyatı mən demişəm. Rusiya bunu etməyəcəyi təqdirdə yaxın aylarda görəcəksin. Azərbaycan Daxili İşlər Nazirliyinin daxili qoşunları antiterror əməliyyatı keçirəcəklər və bizim digər güc strukturları da buna dəstək verəcəklər. Biz bunu heç gizlətmirik. Biz bunu gizlətməməliyik. Nəyi gizlətməliyik? Ya bəlli vaxtda sən silahı təhvil verəcəksən, ya da səni anavı ağladacaqlar, ya sən təslim olacaqsan, ya da məhv olacaqsan. Üçüncü variant yoxdur. Bunların ağlı əvvələ gedir. Bu birisi, onlar fikirləşirdilər ki, o 90-cı ilin Azərbaycanıdır da, o vaxtda hələ bizim silah sursatımız yetərincə yox idi. Mən birinci Qarabağ savaşında, yəni o Füzuli istiqamətində briqada komandiri mavini olmuşam, hər bir patronun biz davasını aparırdı. Hətta olurdu ki, görürsən ki, gecə posta dayanan əskər artıq belə deyir də, silahını hazır vəziyyətə gətirir. İnsandır da, qarşısında bir heyvan qaçanda və yaxud da ki, bir qaraltı görəndə atəş açırdı, onun araşdırması bilirsiniz nə qədər gedir. Düzdür, düşünürlər olsun ki, bizim sizinlə iki addımlığında yerləşdiyimiz Azərbaycan Müdafiə Sənayesi Nazirliyi kifayət qədər yəni silah sursat istisal edir. Kifayət qədər yəni bizim ehtiyatlarımız mövcuddur. Ona görə də bu məsələdə bizim hər hansı bir sıxıntımız və yaxud da ki, qorxacağımız yoxdur. Ona görə də üçüncü müharibə olmayacaq. Yenə də deyirəm ki, harada olacaq, qoy desinlər, biz də ondan bağlı onlara açıqlama verir. Bu yəqin ki, bu antiterror əməliyyatını müharibə sayır. Kimlə nə? Orada yenə bizə bircə ordu korpusu kifayət eləyəcək o istiqamət. O ordu korpusunun sayı hətta oradakılardan 5-6 dəfə çoxdur. Ordu korpusunun sayı oradakılardan 5-6 dəfə çoxdur. Rusun sayı 1960 nəfər, indi 2000 nəfər də. Bir 3-5 min də belə Rus olsun, 10 min. Bizim hal-hazırdakı ordu korpusumuzda ən qədər şəxsi heyət var. Hələ o ehtiyatı demirəm, o rezervi demirəm mən. O bizim daxili qoşunlar var orada. Sərhəd xidməti var, dövlət sərhəd xidməti.
əskərləri var. Ulan, nə fikirləşirlər? Ulan, desin, doğrudan ağırları çarşır. Üzeyir Bey, bir sualım da var. Yəqin məlumatınız var. Bu günlərdə sentyabrın 27-sində Avropa Şurası Parlament Assambleyası Azərbaycanın əleyhinə olan bir qətnamə qəbul edib. Bilirsiniz ki, Prezident İlham Əliyev Dağlıq Qarabağ adlı ərazi vahidini ləğv edib. Ancaq onların qəbul etdiyi qətnamədə Dağlıq Qarabağ ifadəsi qeyd olunub. Bunu sosial şəbəkədə çox müzakirə edirlər ki, bu bizim aşpada olan deputatların bacarsızlığının nəticəsidir. Siz necə düşünürsünüz? Bu deputatların bacarsızlığının nəticəsidir, yoxsa aşpanın Azərbaycana qarşı qərəzli mövqeyindən ələr gəlir? Şahal bəy, bunun 2x2 qədər sadə cavabı var. Xristianlar yığışıblar, indi nə qədər ağır da səslənsəm, mən bu fikri səsləndirəcəm və deyəcəm. Xristianlar yığışıblar Ermənistana görə, öz bacılarına görə, başda Fransa olmaqla, Fransa özünü Ermənistanın böyük bacısı hesab edirək. Ona görə yığışıblar, aydın məsələdir ki, İslasarda keçirdi, Strasbourg. Bəli, bəli. Düzdür, evin içində onlardadır. Bonjur eləyə-eləyə bacıları yığılırlar bir yerə, orada bizim deputatlar 10 nəfər nə edə bilərdi? Başda Səməd Seyidov və ya da digər hörmətli belə deyirdi, tanıdığımız dostlar vardı. Millət vəkili nə edə bilərdilər orada? Və ümumiyyətlə yenə də deyirəm ki, Avropa Şurası nə demək istəyir? Bura gəlib, burada 32-dən dişin ağardır onun prezidenti və ya da ki, baş katibi. Burada, bilirsiniz, bunlar nə deməkdir? Bu o deməkdir ki, bunlar heç vaxt adam olmayıblar. O bizim məşhur tamaşadakı kimi. Sizdən heç vaxt adam olmayıb və olmayacaq. Bunlar 30 ilə yaxın bizim Azərbaycan övladlarının qatilləridir, bayiskarlarıdır. Baxın, görün, indi həyasızcasına ATƏT-in Minsk qrupu regiona can atır. Bilirsiniz də, yəni onlar bəyan ediblər ki, Ermənistana, Azərbaycana gəlidir. Əsas əsas onları burada iki qovan kimi qovmaq lazımdır. Onları buradan, onların ayağını kəsmək lazımdır. O şarlatan yığınağı, Rusiyalı, Amerikalı, Fransalı, bir də ki, o Polşalı, o manyak var ya orada, o Andrzej Kasprzyk. Mənim onunla şəxsi tanışlığım var. Yəni, özü də bilir. Mən ondan o vaxtı işğal olmuş ərazilərə və Ermənistana səfər etmişim və görmüşəm onu Ermənistanda necə əziz deyirlər. O Ermənistanın bir nömrəli regiondakı adamıdır, biləsiniz. Bir nömrəli adamıdır. Hələ yoxlasınız, onun hesabına oturulan pulların ən qədəri erməni lobbisi tərəfindən maliyyələşir. Rəsmi aldığı maaşdan əlavə, xeyr ola ya bu, 2016-cı ildə gecə ilə, təyyarə ilə uçub gəlib Azərbaycana, burada Prezident Aparatına, Müdafiə Nazirliyinə dizin-dizin sürünürdü ki, orada vurulan erməni vertolyotunda qalan o xaçik yaramazların meyitlərin verir. Biz o meyitləri gecə ilə imkan verdiyi belə deyək də, qısa bir müddətdə çıxartdılar və apardı, verdi və əvəzində nə aldı, onu biz də bilirik. Elə həmin Rüstəm Muradovun nə marağı var idi? Sülməramlanın komandiri, belə deyək də, komandanı təyyarə ilə ancaq süvərdəyə salıq eləyirdi. Gəlib Bakıdan erməniləri daşıyırdı, orada kamera qarşısındakı elə belə bunlar həyata keçirdi. Zamanı, vaxtı gələcək, necə o, indi Rusiyadan o orada banlayır, orada o Vladimir Kazimirov var, Rusiyalı keçmiş həmsədir. Qoşulub bu həmin o Jirinovskinin dəstəsində. Kişiliyi var idi, həmsədir olanda danışaydı da. Bunlar indi o həmsədirlikdən gedəndən sonra dili açılır. Matthew Braza ilə bağlı. Geri gəlmişdə nə olsun, Amerikalı həmsədir və yaxud da ki, biz onu, türklər onu kürəkən sayırıq. Allah canın sağ eləsin. Mən həmin Metyu bəyə demək istəyirəm ki, ay Metyu, nə oldu sən həm ATƏT-in Minsk qrupunun həmsədiri olanda, Amerikalı həmsədir, həm də Amerikanın Azərbaycandakı səfiri olanda heç belə danışmırdı, indi deyirsən. Bəli, mən onun fikrini bölüşürəm, o ağıllı oğlandır, ağıllı diplomatdır. Bəli, hansı müharibədən söhbət gedə bilər? Problem həllini tapıb, qalıb texniki məsələ. Avropa Parlamentinin, Avropa Şurasının da Azərbaycanla bağlı qəbul elədiyi sənəd tamam başqa, belə deyək də, o istiqamətdən gəlir. Tamam başqa istiqamətdən gəlir, bu sadəcə onlara fürsət verir. Yəni, buradan, zərbəni buradan verir. Ümumiyyətli, bu ayıcə müharibə olmayacaq deyə biz istəyirəm. Deyirəm də, yəni, deyirəm, yəni, mən deyirəm, onun fikrini dəstəkləyirəm, bölüşürəm ki, yəni, əlbəttə ki, müharibə, kimlə o müharibə olacaq? O da Xadarayonq ağırlığında, Yeşliyev ağırlığında deyib ki, durub, neysə, hətərəm-pədərəm danışsın. Özünü hörmətli eləyən adam bir analiz eləyər ki, bu Azərbaycan ordusu kimlə müharibə eləyəcək? Özümüz-özümüzlə müharibə eləyəcək. Yenə də dedim, orada
üç cüt bir tək o qotur erməni qalıb. Mən onlara normal adam demirəm, çünki ağılları olsa tez bir zamanda ağıllarının başına yığacaq. Üzeyir bəy, bax qeyd elədiniz bu sülh məqamlarının, komandanlarının dəyişməsinlə bağlı. Bu sonuncu Gennadi Anaşkinin təyin edilməsi Azərbaycan üçün bir narahatlıq doğuracaq şəxsdir mi? Hey, mən bir şey deyim ki, hörmətli tamaşaçılar da yəqin əgər Google-da və yaxud da ki, belə deyək, Wikipedia-da onunla bağlı məlumatlara baxsın, baxarsınız ki, bu da çox narahat adam. İstər Rüstam Muradov olsun, istər Kasabokov olsun, biz Rusiya bölgəyə seçmə adamların göndərir. Hərçənd seçəndə də bir əvvəl fikirləşmir. Bu Kasabokovla bağlı bunlar tamam özlərin batıldı. Kasabokov Gürcistanın işğal olmuş ərazisində Abxaziyada sülməramlıların komandiri idi. Orada o cicibacı olmuşdu, deməli, separatçıların rəhbərlərinin. O, deməli, o qədər mehriban olmuşdu ki, onlar Putini görün baxım eləyəndən sonra buna qəhrəman adı verdilər. Mən Rüstəm Muradovdan danışıram. Rüstəm Muradov da orada deməli, Cənub hərbi dairəsində xidmət edərkən dəfələrlə gedib gəlmişdi, müəyyən təcrübələr toplamışdı. İndi bu Anaşkinlə də bağlı. Bilirsiniz necədir? Kimdir Anaşkin? Bugün Anaşkin vəzifənin başındadır. Üç bucaqdır. Putin, Şaygu, Anaşkin. Putin, Şaygu, Anaşkin. Hərçənd ki, Anaşkinin birbaşa rəhbərliyi Rostovda oturur. Yəni o Moskvadan gələn göstərişləri yerinə yetirir. Aydın məsələdə ona nə desələr onu eləyəcək. Bilirsiniz, hərbiçi kimdir? Hərbiçi əmri icra eləyən əmir buludur da, belə deyəndir. Ona nə əmir verirsə, o əmri də yerinə yetirir. Ona görə də Anaşkinin bizim üçün hər hansı bir təhlükəsi və yaxud da ki, hər hansı bir problemi, problem yaradacaqsa, problemin qarşılığını görəcək. Bizim generallar, bilirsiniz, orada o istiqamətdə olan kifayət qədər döyüş generallarımız, belə deyək, əsil Azərbaycanlı oğullar, yəni Anaşkini çaya susuz aparıb, susuz gətirir. Polkovniklarımız var orada, hansı ki döyüşdən çıxır. Hansılar ki NATO məktəbin o keçir. Bu bilirsiniz nəyi demək istəyirəm? Bunlar, deməli 2008-ci ildə bu məşhur hadisələr vaxtı, yalnızca gələdə Rusiyanın Gürcistanın ərazilərini aneks eləyəndə, bunlar başlarını itirmişdilər. Bunlar başlarını itirmişdilər. Deməli, bir qrup, balaca bir qrup, gürcü zabitləri, hansılar ki NATO kurslarında təhsil almışdılar, bunlar rusları elə bir günə salmışdılar orada. Deməli, özləri özlərinə ateş açırdılar, özləri özlərini deməli, məhv eləyirdilər. İnanın Şamov bəy, yəni bu sadəcə hörmətli tamaşaçılar, yəni bu məlumatla maraqlansalar, orada çox maraqlı mənzərənin şahidi olacaqlar. Həmin o Gennadi Anaşkin də, yəni o başın o vaxt itirənlərdən biridir. Siz onların rütbələrinə çox da baxmayın. Həm bizdən yaşlı kişiydi, həm belə deyildi, belə böyük bir təcrübə sadəcə ola bilirsiniz. Biraz şavinistlik var bunlarda, biraz belə deyildi, avantüristlik var bunlarda, biraz belə deyildi. O Kasabokov, belə deyildi, Allah bir boy verib, ağıl vermir. Bu desant, Ryazan Desant Ali Hərbi Məktəbini bitirib, yəni oranın yetirməsidir, general-mayor. İndi bu general-leytinant olsun, yenə deyirəm, mən bunu keçən dəfə də çıxışlarımın birində dedim ki, bu yəqin ki, istəyəcək ki, polkovnikə gəlib çatsın da, general polkovnikə çatsın. Ona görə də bu polkovnikini almaq üçün, general polkovnikini almaq üçün nəyi var gedəcək. Yəni, ermənilər də onu şirinlikləndirəcək, lobbyçilər də onu şirinlikləndirəcək, sözsüz ki, təxribat törətmək istəyən adamlar da ondan istifadə edəcək. Ona görə də bir ayıq-sayıq olmalıyıq. Biz onu belə deyək də, sarı gözünə aşıq olmamalıyıq ki, bu yaxşı oğlandıq, orada gəlib bizə nəyisə. O gəlib orada vəzifə borcunu yerinə yetirməyə, vəzifə borcunu yerinə yetirəcək, biz ona belə deyək də, çox sağ ol deyəcəyik. Vəzifə borcunu yerinə yetirməyəcək, biz onun üçün üzr istəyirəm ifadəmə görə, hörmətli tamaşaçılardan üzr istəyirəm. Balqabağzat deyir ki, Azərbaycan xalqı durub onun qabağında nədənsə çəkinməli. O vaxtlar keçdi, əzizim. Yəni, bilirsiniz, bunların ağlında, o kafasında hələ də, belə deyək də, o köhnə vaxtlar qalır. Bəlkə qayıtdı, hələ də SSRİ fülyası ilə yaşayırlar. Bilmirəm, bunlar SSRİ-ni kimlə bərpa eləyəcəklər, SSRİ-nin bərpasını düşünən adamlar Pribaltikanı fikirləşməlidirlər, Pribaltika indi hardadır. Pribaltikanın, Baltikyanı, deməli, üç respublika NATO üzvüdür. Bunun Ukraynası hardadır, bunun Gürcistanı hardadır, bunun Moldovası hardadır, bunun Azərbaycanı hardadır, belə götürəndir. Biz qoşulmama hərəkat. Kim qaldı? Sən kimlə? Qukuluqu kimi təksən SSRİ-ni bərpa eləyəcəksən və yaxud da ki,
belə deyir, qoşun yeridəcəm. Bu da 90-cı illər deyil ki, Almataya qoşun yeritdin, Tiflisə qoşun yeritdin, Bakıya qoşun yeritdin. O vicdansız, şərəfsiz Qarbaçovun yanında olan o Şahnazarovlar, nə bilim o Raisa Qarbaçovanın o belə deyir də sevgililəri, erməni sevgililəri hansı ki ona brilliantlar bağışlayırdılar. İndiki 90-cı illər deyil, çox şeylər dəyişib. Ona görə də mən hesab edirəm ki, heç nədən çəkinmək lazım deyil. Yəni, şükürlər olsun ki, son illərin ən qürurlu xalqlarından biri, yəni müharibə keçdi. Yaxşı, pis, mən o sözü ona görə deyirəm ki, indi bəziləri xoşlayır da, bəs ay nə bilim, orada üç rəngli bayram. Qardaş, olacaq da, mütləq olacaq. Biz nədir, biz imtina eləmişik. Siz mənə bir nəfər siyasi, Ali Başkomandanından tutmuş Azərbaycan birinci bir nəfər vətəndaşını tapır, deyin ki, biz imtina eləyirik Xankəndi. Taplar, yenə də hansı kimsə taplar. Amma rəsmi, dövlət səviyyəsində olan insanların hələ bir nəfəri də o sözü dilə gətirmir ki, biz Xankəndindən, Xocalıdan, Xocavənddən imtina edəcəyik. Nə tikirlər orada, qoy tiksinlər. Biz onlara deməmişik ki, onsuz da biz özümüz tikəcəyik. Çox sağ olun, Zeyd bəy, təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm, Şamil bəy, sizə də və hörmətli izləyicilərə də. Mənə xahişim ondan ibarət olacaq ki, yəni mənim fikirlərimlə razılaşan da ola bilər. Sözsüz ki, elədir, razılaşmayan da ola bilər. Amma təhqir yazmayın. Yəni təhqir, bilirsiniz, əvvəla acizliyi əlamətidir. İkincisi də ki, o təhqiri yazan birinci növbədə o təhqiri hesab eləyin ki, öz ailəsinə, anasına, bacısına, qardaşına, nə bilim, doğmasına ünvanlayır. Deyəcəklərim budur. Bir daha təşəkkür eləyəm.